Bugün sentyabrın 14-ü 2020-ci il tarixdə Kəlbəcər rayonunda əfsanəvi zəhli zastavası olmuş. Zastavanın qeyrətli əskərləri, zabitləri toplaşıb, bir hissəsi toplaşaraq bəzi məsələləri müzakirə elədik. Bir balaca məlumat verim ki, Kəlbəcərin işğal ərəfəsində yeganə zastava zəhli zastavası olmuşdu ki, öz postlarını düşmənin hədə qorxusundan yox, Kəlbəcər işğal olunduğunu bilərək ondan sonra tərk eləmişdilər. 17 stükə Kəlbəcərdə erməni qəsbkarlarına qarşı ilgitcəsinə döyüşən zəhli zastavası yüzlərlə insanın çıxmasında çox böyük qəhrəmanlıqlar göstərmişdi. Həmin zastavanın 14-dən artıq şəhidlərimiz olmuşdu. Ona görə artıq deyirəm ki, şəhidlərimizin içində onlarla ülkü şəhidlər də olmuşdu. İndi biz burada fürsətdən istifadə eləyərək tam səmimi olaraq ölkənin Ali Baş Komandanına müraciət eləmək istəyirik ki, cənab Ali Baş Komandan, 27 ildən artıqdır ki, bizim torpaqlar düşmən tapdağı altında inildəyir. Biz insanlar artıq döyüşçülər yaşlaşırıq. Biz torpaqlarımızı azad eləmək istəyirik. Onun üçün yaralı olmağımıza baxmayaraq, tam əminliklə bildirmək istəyirik ki, döyüşə hazırıq. Biz sizin əmrinizi gözləyirik ki, biz torpaqlarımızı azad eləyək. Biz heç vaxt düşmən qabağında qaçmamışıq. Bütün bizi tanıyanlar bilir ki, Kəlbəcərdə zəhli zastavası heç vaxt erməni qabağından qaçmadı. Kəlbəcərin işğal olunduğunu eşidəndən sonra biz öz postlarımızdan çıxdıq. Yüzlərlə, 500-dən artıq dinc əhalini çıxarmasında biz döyüşərək qəhrəmanlıq göstərdik. Bizim əsgərlərimiz 14-dən artıq hərbiçimiz şəhid oldu. 30-dan artıq mülkü şəhid verdik. Biz, yəni ona görə demək istəyirəm ki, biz heç vaxt düşmən qarşısından qaçmayan əsgər və zabitlər yenə də döyüşə hazırıq. Ancaq sizin əmrinizi gözləyirik. Diş yoldan, danışıqlar yolundan biz hərbiçi olaraq deyirik. Torpaq heç vaxt qayıtmaz. Bunu bütün dünya bilir. Hərb tarixində hamısı bilinir ki, heç vaxt sülh yolundan işğal olunmuş torpaqlar qayıtmayır. Danışıq söhbətləri hamısı havayı söhbətlərdir. Torpaqları ancaq müharibə yolundan qaytarmaq olar. Müharibəni isə orada burada yalandan danışan o üzdanırıq qəhrəmanlar deyil, əsr qəhrəmanlar bu kişilər eləyə bilərlər. Torpaqları biz qaytara bilərik. Sizin əmrinizi gözləyirik, cənab Ali Baş Komandan. Buyurun, siz də öz müraciətinizi deyin. Cənab əskərlər, zabitlər. Biz Kəlbəcər rayon sakinləri, Qarabağ qaziləri, Qarabağ veteranları, döyüşçüləri bugün bir yerə toplaşmışıq. Buradan fürsətdən istifadə edərək Ali Baş Komandan cənab prezidentimizə müraciət edirik. Hörmətli cənab prezident, 30 ilə yaxın bütün torpaqlarımız işğalda qalıb, biz müharibə gözləyirik. Bütün dünya bilir ki, Qarabağ müharibəsiz azad olunması deyil. Biz keçmiş döyüşçülər döyüşə hazırıq, sizin əmrinizi gözləyirik. Biz sizdən xahiş edirik ki, döyüş əmri verəsiz, səfərbərlik elan edəsiz. Biz keçmiş döyüşçülər gərək döyüşək, torpaqlarımızı azad edək. Biz daha bu haqsızlığa, bu uzun illərlə torpaqdan ayrı qalmağa bizim səbrimiz çatmır. Biz döyüşmək istəyirik. Biz sadəcə sizin bir döyüş əmrinizi gözləyirik. Tək biz yox, bütün Azərbaycan xalqı sizin əmrinizi gözləyir, cənab prezident. Döyüş əmri verin, biz torpaqlarımızı azad edək. Zastavamızın ustaşınası. Cənab prezidentə müraciət elədik. Biz hazırıq ki, hətta günüz havaqdan müharibə olsa, bütün zastav həyəti, qazi, veteran üzvləri hamısı hazırıq döyüşə getməyə. Hətta ölmək yox, öldürmək üçün getməyə. Bəli, ölmək üçün yox. Vətən torpağımı azad edib, öldürmək üçün getməyə hazırıq. Sadəcə əmr lazımdır ki, bizə, real əmr lazımdır.